Qarabağ Regional Təhsil İdarəsinin təşkilatçılığı ilə 5 oktyabr Beynəlxalq Müəllimlər Günü münasibəti ilə müəllimlərlə görüş keçirilib. Öncə tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin abidəsini və şəhidlərimizin məzarlarını ziyarət edib, üzərlərinə gül dəstələri düzüblər. Yaqub Məmmədov adına Ağcaqəbədi rayon mədəniyyət mərkəzində keçirilən tədbirdə rayon icra hakimiyyətinin məsul işçiləri, Qarabağ Regional Təhsil İdarəsinin və təhsil sektorlarının əməkdaşları, müəllimlər və media qurumları iştirak ediblər. Əvvəlcə Ümumillədir Heydər Əliyevin və Vətən müharibəsində qəhrəmanlıqla həlak olan şəhidlərimizin xatirəsi 1 dəqiqalıq sükutla yad olunub. Azərbaycan Respublikasının Dövlət limini səsləndirilib. Tədbiri giriş nitqi ilə açan Qaraqay Regional Təhsil İdarəsinin müdiri Gündüz Əbilov 5 oktyabr Beynaxalq Müəllimlər Günü münasibəti ilə təhsil müəssisələrində dərs deyən müəllimləri və işə yeni qəbul olan gənc müəllimləri ürəkdən təbrik edib. Regional təhsil idarələrinin yaradılması ölkəmizdə təhsilin tərəqqisi yeni inkişaf modeli olduğunu vurğulayan idarə müdiri həmçinin qələbəmizdən də söz açıb. Müəllimlərin indiyə qədər tarix dərsinə şagirdlərə torpaqlarımızın işğalı haqqında məlumat veribsə, bu gündən sonra həmin müəllimlərin 44 günlük Vətən müharibəsində, o cümlədən antiterror tədbirlərində Erməni silahlı birləşmələrinə qarşı Müzəffər Ali başkomandan və rəşadatlı ordumuzun qazandığı zəfərləri tədris edəcəyini söyləyib. Daha sonra Suqovuşan, Talış kəndində tikilib istifadəyə verilən məktəb və kö Pələr evi. Füzuli şəhərində Özbəkistan prezidenti Şafqat Mirziyoyevin təşəbbüsü ilə tikilən müasir tipli təhsil müəssisəsi barədə söz açan gündüz Əbilov şagirdlərin istifadəsinə veriləcək Şuşa şəhər 1 saylı tam orta məktəbin açılışını böyük səbirsizliklə gözlədiyini bildirib. Sonra təbrikə Ağcabədi rayon icra hakimiyyətinin İctimai-siyasi və humanitar məsələlər şöbəsinin müdiri Vüsalə Məmmədova qoşulub. Müəllim kollektivini təbrik edib, onlara peşəfəaliyyətində uğurlar diləyib. Təbrik nitiklərindən sonra onra təhsil Qarabağa qayıdır başlıqlı video çarx nümayiş olunub. Yekun da Qarabağ Regional Təhsil İdarəsi tərəfindən pedaqoji fəaliyyətinə görə fərqlənmiş müəllimlərə Azərbaycan Respublikasının qabaqcıl təhsil işçisi döş nişanları, fəxri fərmanlar təqdim olunub. Xatirə fotoları çəkilib.